Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Bugün Bakının Binəqədi rayonunda yerləşən Billur Sarayda Müsavat Partiyasının 9-cu qurultayı öz işinə başlayıb. Axar.az xəbər verir ki, qurultayda diqqəti çəkən məqam başqan seçkisidir. Belə ki, Müsavat Partiyası başqanlığına İsa Qəmbər bu dəfə də namizədliyini irəli sürməyib. Hazırda başqanlıq üçün Müsavat Partiyası divanının üzvləri Tofiq Yaqublu, Yadigar Sadıqlı və hazırki başqan Arif Hacılı mübarizə aparır. Bir neçə YouTube kanalının apardığı onlayn sorğular isə inanılmaz nəticələr ortaya qoyub. Belə ki, Tofiq Yaqublu səs vermədə 90% civarında səs toplayıb. Həmçinin yüzlərlə şərhdə də birmənalı olaraq Tofiq Yaqublu dəstəklənib. Hətta əksəriyyət Tofiq Yaqublu başqan seçilməyəcəyi halda partiyadan ayrılacağını qeyd edir. Maraqlı digər məqam isə İsa Qəmbərin Arif Hacılını dəstəkləməsidir. İsa Qəmbər oktyabrın 9-unda özünün Facebook səhifəsində yaydığı açıqlamada qurultay nümayəndələrini Arif Hacılıya səs verməyə çağırmışdı. Beləliklə, seçkinin gərgin keçəcəyi gözlənilir. Möhtərəm Prezident hesab edir ki, dövlət miqrasiya xidmətində təmizlik, aşkarlıq və şəffaflıq olmalıdır, rüşvətxorluğa son qoyulmalıdır. Elə olmamalıdır ki, sabah eyni hallar baş versin və adiyyəti insanlar məsuliyyətə cəlb edilsin. Dövlət miqrasiya xidməti Azərbaycanın qapısıdır. O, şəffaf, açıq və təmiz işləməlidir. Əgər dövlət miqrasiya xidməti hörmət qazandırmırsa, belə bir qurum Azərbaycan üçün lazımsızdır. Xatırladaq ki, bu sözləri keçən ilin aprel ayının 24-də dövlət miqrasiya xidmətinin rəhbərliyinin dəyişdiyi zaman Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyev səsləndirmişdi. Hörmətli Prezident Administrasiyası rəhbəri yeni xidmət rəisini kollektivə təqdim edərkən işdən qovulan Firudin Nəbiyevi məhz bu ifadələrlə yola salmışdı. Təbii ki, bütün bunları boşundan xatırlatmadıq. Belə ki, Dia.az-a mötəbər mənbədən daxil olan informasiyalara görə Firudin Nəbiyev yenidən vəzifə ümidinə düşüb və bu məqsədlə himayədarların köməyinə arxalanmaqdadır. Mənbə Dia.az-a açıqlamasında iddia edib ki, Firudin Nəbiyev bu dəfə Müdafiə Nazirliyində görev almaq istəyir. Hər halda miqrasiya xidmətini yaradan birisinin Müdafiə Nazirliyi kimi strateji bir qurumda görevə götürülməsi inandırıcı olmasa da belə bir ideya var və Firudin Nəbiyev məhz bu yöndə çaba sərf edir. Onu da xatırladaq ki, Firudin Nəbiyevin general rütbəsinə daşınması barəsində də kifayət qədər şübhəli məqamlar var ki, bu barədə yerli mətbuatda yetərincə informasiyalar yayılıb. Milli qəhrəman Mübariz İbrahimovun anası Şamama İbrahimovanın xüsusi ittiham qaydasında qaldırdığı iddia əsasında təyin edilən ekspertizanın nəticəsi açıqlanıb. Son xəbər.az-ın Bizim Yol infoya istinadən verdiyi xəbərə görə məhkəmə ekspertiza mərkəzinin eksperti Elçin İsmailov psixoloq Nərmin Şahmarzadənin Facebookda Mübariz İbrahimov haqqında yazdığı fikirlərlə bağlı rəyini verib. Həmin rəy Nərmin Şahmarzadənin özünə də göndərilib. Şamama İbrahimovanın nümayəndəsi və vəkili Ramil Rüstəmova da təqdim olunub. Öz canını itirmək təhlükən olmadan birini öldürürsənsə, bu qəddarlıqdır. Və Mübariz sağ qalıb geri qayıtsaydı, hərbi cinayət işi açılacaqdı çox güman cümlələri Mübariz İbrahimovun şərəfini ləkələyən, şəxsiyyətini mənfi qiymətləndirən, ətrafdakıların yanında nüfuzdan salan məlumatlardır deyə rəyidə yazılıb. Oktyabrın 10-da məhkəmədə ekspertin rəyi müzakirə olunmalı idi. Lakin Nərmin Şahmarzadə məhkəmə prosesinə gəlmədiyinə görə mümkün olmayıb. Hakim bildirib ki, oktyabrın 21-də keçiriləcək növbəti məhkəməyə də gəlməsə, onun haqqında məcburi gətirilmə qərarı çıxarılacaq. Milli qəhrəmanın anasının vəkili Ramil Rüstəmov bildirib ki, ekspertiza rəyi obyektivdir. Bu rəydən sonra onun cinayət məsuliyyətinə cəlb olunması labüddür. Çünki ortada rəy var ki, milli qəhrəman təhqir olunub. Şamama İbrahimova Nərmin Şahmarzadənin cinayət məcəlləsinin 147 və 148-ci maddələri ilə cinayət məsuliyyətinə cəlb edilməsini, həbs olunmasını istəyir. Nərmin Şahmarzadə isə özünü təqsirli bilmir. Təqsirləndirilən şəxs qismində ifadə verən psixoloq bildirib ki, o ötən ilin dekabrın 5-də yazdığı statusda Mübariz İbrahimovu nə təhqir edib, nə də ona böhtan atıb. Mübariz İbrahimov 2010-cu il iyunun 18-də Cəbhənin Tərtər rayonu Çaylı kəndi istiqamətində erməni silahlı qüvvələrinin hücumunu dəf edərkən bir neçə erməni əsgərini öldürərək həlak olub. Onun meyti ermənilər tərəfindən girov götürülüb və yalnız noyabrın 6-sında geri qaytarılıb. Allah rəhmət eləsin.
Yaxın günlərdə daha bir mühüm dəyişikliyin həyata keçirilməsi gözlənilir. Söhbət Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayevin istefaya göndəriləcəyindən gedir. Big nöqtə azı söyləyən mənbənin iddiasına görə artıq Rövnəq Abdullayevi əvəzləyəcək kadrın da adı bəllidir. Mənbənin sözlərinə görə SOKAR-ın yeni prezidenti olacaq şəxs artıq hakimiyyət daxilində çoxlarına məlumdur. SOKAR-ın yeni şefi ilə bağlı geniş məlumat yaxın saatlarda veriləcək. Amma hələ ki bu dəyişiklik iqtidar tərəfindən gizli saxlanılır. O da qeyd olunur ki, Rövnəq Abdullayevin istefaya göndərilməsinin bir qədər təxirə salınmasına səbəb hazırda onun sahib olduğu şirkətlərin və milyardlarla pul vəsaitinin nəzərə alınmasıdır. Yaxında bu proses başa çatdıqdan sonra SOKAR prezidenti öz vəzifəsi ilə vidalaşmalı olacaq. Gələn ən son xəbərlərdə isə bildirilir ki, artıq SOKAR prezidenti ilə onun müəyyən səbəblərdən istefa ərizəsi yazmağı danışılıb. Mənbə bir nöqtə azı bildirib ki, bu haqda Rövnəq Abdullayev ilə Altay Həsənov danışıb. İddiaya görə yaxın günlərdə proses həyata keçiriləcək. Salam, hörmətli izləyicilər. Biz indi hal-hazırda Şabran rayonundayıq. Burada gördüyünüz bu villa Şabran rayonundan seçilmiş deputat Tahir Süleymanovun evidir. Yəni evin böyüklüyünə baxın. Hasar oradan başlayır. Və düz məscidin yanına kimi və bu villanın böyründə bir xırda məscid var, Allah evi var. İlk öncə sizə danışım, burada bu villa necə tikilib. Deməli, illər əvvəl bax bu məscidin sağ tərəfində balaca bir kasıb ailə yaşayırdı. Balaca evləri var idi və sonradan məsciddən və icra hakimiyyətindən adamlar gəlib həmin ailəyə bildiriblər ki, bəs məscidin qırağında, ətrafında evlər tikmək olmaz. Bu günahdır. Bu Qurana ziddir. Ona görə biz bu evi sökməliyik. Və eləcə o kasıb ailənin evini söküb bir neçə ildən sonra vaxtilərdən villa tikiblər. Villanda tikən, yenə deyirəm, Azərbaycan Milli Məclisinin deputatı Tahir Süleymanov məxsusdur. Suallar çoxdur. Əsas sual ondadır ki, deputatın maaşı 1500-2000 manat ola bilər. Amma bu villanın qiyməti milyonlarla manata başa gəlir. Sual ondadır ki, bəs bir deputat hansı pulla özünə bu villanı tikib, hardan necə qazanıb, halal pulla mı qazanıb, yoxsa hardansa oğurluyub, hansısa saxta işlərlə məşğul olub. Bax, ilk sual odur, çünki belə bir villanı, gördüyünüz kimi belə villanı, çünki bu halal pulla və aldığı deputat maaşınla tikmək qeyri-mümkündür. Qeyri-realdır. Deməli, burada nəsə başqa bir iş var. Ən əsas məqamə gəlib çatırıq. Deməli, bax, bu gördüyünüz məscid, yəni onu təmir eləmək üçün bunlar pul tapa bilmirlər. Və gördüyünüz bu məscid demək olar ki, pis vəziyyətdədir, baxımsız vəziyyətdədir. Burada da istəyəsən. Bəli, sizi bir dənə aşağı çağırırlar. Ha, gedək. Gedək. Müəllim kimdir prosta? Deputat. Deputat bizdən nəsə istəyir yoxsa? Yox, heç bir şey, sizi çağırır aşağı. Əli mənim. İlk dəfədir bizi deputat qəbul edəcək qardaş. Ya bizim bu deputat çox sadə nandır. Dəhşət sadə. Şöyrək. Bizi hal-hazırda deputatın qohumları tutub harası gətiriblər və deyiblər ki, güya Tahir Süleymanov bizlə görüşmək istəyir. Niyə görüşmək istəyir? Nə üçün görüşmək istəyir? Onu indi aydınlaşdıracaq.
Bir daha qeyd edirəm ki, biz Şabrana ona görə gəldik ki, sizə əsil Azərbaycan reallıqlarını göstərək. Və deputatla sizin əlaqəsi var? Ha, var. Deputatla əlaqəm. Mən tüz sizə evin qabanda gördüm sizi, narahat Hı-hı. oldum ki, dedi, gətir orada, problem yoxdur. Salam, mələkəm. Salam, salam. Hoş geldin. Sağ olun, necəsiz? Sağ olun, siz necəsiniz? Yaxşı, yaxşı. Bəncə, mənə şey eşitdim, şəkil söhbəti, evin şəkili sadə. Sizin evinizdə o? Hə, nə söhbətdir ki? Valla, indi seyir düşməsə laf yaxşı olar. Xadirəsə düşməsə laf yaxşı olar ev. Hə, yox, problem deyil. Bax, bu gördüyünüz şəxs də həmin də deputat Tahir Süleymanın qardaşıdır. İndi görünür, polisləri çağırıb, bizi onlara təhvil verəcək. Buna minik. Evet. Bax, bu insanlar, bu iki polis nəfəri bizi indi hal-hazırda Şabran rayon polis idarəsinə aparır. Çünki biz gəlib burada deputatın xalqdan oğurlanmış pulları ilə villasını çəkmişik. Görək, axırımız nə olur. Biz artıq polis bölməsindən çıxmışıq, Şabran rayon polis idarəsindən. Bayaq gördüyünüz şəxs, qara maşınla gələn şəxs və bizi maşına mindirən və biz, deputat bizdən görüşmək istəyir güyə, adı ilə bizi aparıb kafeyə və kafedə biz oturduğumuz yerdə gördüyünüz kimi polislər gəlib bizi polis Şabran rayon polis idarəsindən aparıb. Lakin biz yenə də oradan çıxdıq, işimizi biz davam edirik, axıracaq. Deməli, mən bayaq bildirdim. Yəni, sual ondadır ki, bir deputat hansı ki 1500 manat alır, belə villanı hansı pulla tikdirib, nə pulla, hardan bunu qazanıb. Yəni, milyonlarla pulu normal deputat 100 il işləməlidir ki, o pulla belə bir villa tiksin. Və yanda da gördüyünüz kimi köhnə bir məscid. İndi əsas problemi gəldik. Əsas problemi ondadır ki, Şabran rayon sakinləri son 1-2 ayda azan səsi eşidmirlər. Təsəvvür edirsiniz, azan səsi bu məsciddən çıxmır. Və səbəb isə çox biabırçı və çox gülüncdür. Səbəb odur ki, o villada yaşayan deputat yaxınlaşıb bu deməli, məscidin axunduna və tələb eləyib ki, səhərlər azan səsini yığışdırsınlar. Çünki kişinin oğlu yatır, yuxuna haram qatırlar da, yəni azan səsi onun yuxuna haram qatır. Ona görə də bu məsciddən daha azan səsi çıxmır. Bax, bu da bizim prezidentin elan elədiyi multikulturalizm idi. Sağ olun, salamat qalın. Oktyabr ayının 28-də həbsdən azad ediləcək müğənni Fədai Laçının anasının vəziyyəti pisləşib. Bu barədə Fədaiyənin bacısı İlahə Fəda Xəzər TV-nin 5-5 proqramında danışıb. Zaur Kəmal canlı yayımda müğənni bacıların anası Təranə xanımla telefon bağlantısı yaratmaq istəyib. Lakin qadının telefonu sönük olub. İlahə xanımın sözlərinə görə anası Təranə xanım birlişin anonslarında Fədai Laçının Tacir Şahmaloğlu ilə birlikdə görüntülərini görüb, əsəbləşib və həyəcandan təzyiqi yüksəlib. Mən və deputat həmkarım Əli Məsimlinin hazırladığı təhsil kreditləri haqqında qanun layihəsi bir neçə il bundan əvvəl Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında müzakirə olunub. Lakin orada bir məsələ ilə bağlı fikir ayrılığı yarandı. Bu da bank faizləri ilə bağlı idi. Bunu Oxu Azı açıqlamasında Parlamentin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov deyib. Deputat bildirib ki, məhz bu fikir ayrılıqlarına görə sənəd plenar iclası müzakirəsinə çıxarılmadı. İndi isə mən və Əli Məsimli təkid edirik ki, təhsil kreditləri haqqında qanun layihəsi yenidən komitədə müzakirə olunsun və məsələni plenar iclasa çıxaraq deyə Vahid Əhmədov bildirib. O qeyd edib ki, üzvü olduğu komitənin növbəti iclaslarının birində bu məsələ müzakirə oluna bilər. Bank faizləri ilə bağlı məsələnin həllinə gəlincə, Vahid Əhmədov bildirib ki, bununla bağlı bank rəhbərləri ilə görüş keçirilməlidir.
Mən Milli Məclisin sədri cənab Oktay Əsədova da müraciət etmişəm ki, bank sisteminin sağlamlaşdırılması ilə əlaqədar bank rəhbərləri ilə görüşlər keçirilsin. Amma hələlik bir xəbər yoxdur. Qeyd edək ki, Milli Məclisin 30 sentyabrda keçirilən plenar iclasında spiker Oktay Əsədov təhsil kreditləri haqqında qanun layihəsini parlamentə təqdim etməyə çağırıb. Sözü gedən qanun layihəsi təhsil haqlarını ödəyə bilməyən tələbələrə güzəştli şərtlərlə kreditlərin verilməsini nəzərdə tutur. Tanınmış prodüser və teleaparıcı Tarix Əliyev Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərova müraciət edib. Bir.az xəbər verir ki, o eyni zamanda Azərqaz İstehsalat Birliyinin rəhbəri Əkbər Hacıyevə də müraciət ünvanlayıb. Hörmətli Fövqəladə Hallar Naziri Kəmaləddin müəllim və Azərqazın baş direktoru Əkbər Hacıyev, məcbur olub burdan sizə müraciət edirəm. Yaşadığım bina Bakının 2 strateji obyektinin qarşısında yerləşdiyindən əminəm ki, bu bina tikiləndə binanın bütün sənədləri tikintidə istismara yararlı olmağına əmin olmasaydılar, bu bina tikilməzdi. 205 mənzilli bu binanın hal-hazırda suyu, işığı mövcuddur. Hər birisi sayğaclarla təmin edilib. Bugün cənab prezident İlham Əliyevin vətəndaşların yaşayışının yaxşı olmasını düşünərək, hətta ucqar rayonlarda da vətəndaşlarımızı qazla təmin edib və etdirir. Amma əfsuslar olsun ki, bizim binanın qazla təmin olunması üçün bütün proseslər başa çatıb. Binaya qaz çəkilib, sayğaclar qoyulub, bloklar vurulub, qaz verilməsinə tam hazır olması barədə akt da imzalanıb. Bugün qaz verilməsini gözləyərkən Azərqaz bildirir ki, Fövqəladə Hallar Nazirliyi binanın ümumi təhvil aktını verməsə qaz verilməyəcək. İndi mənə maraqlıdır. Bu aktı verməsələr binanı çökəcəklər. Burada bizim günahımız nədir? Vətəndaşlar soyuqdan binada yaşaya bilmir. Xahiş edirəm, cənab nazir bu barədə müvafiq tapşırıqlarınızı verəsiniz deyə Tarix Əliyev qeyd edib. Azərbaycanın Kənd Təsərrüfatı Nazirinin müavini Seyfəddin Talıbov vəzifəsindən azad edilib. Son xəbər.az reportajından xəbər verir ki, onun yerinə Elçin Zeynalov təyin olunub. Yeni nazir müavini indiyə qədər Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Elm və İnnovasiya Mərkəzinin direktoru vəzifəsində çalışıb. Bugün futbol üzrə 2020-ci il Avropa Çempionatının seçmə mərhələsinin Y qrupunda Azərbaycan milli komandası Macaristan yığması ilə qarşılaşacaq. Publika.az xəbər verir ki, Budapeştdə Grompa Arenada baş tutacaq oyun Bakı vaxtı ilə saat 20:00-da başlanacaq. Həftənin ilk gününə gözlənilən hava şəraiti haqqında məlumat açıqlanıb. Publika.az Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosuna istinadan xəbər verir ki, sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Mülayim cənub-qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 15-18 dərəcə isti, gündüz 23-26 dərəcə isti, Bakıda gecə 16-18 dərəcə isti, gündüz 24-26 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi normadan yüksək 773 mm civə sütunundan 770 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 65-75, gündüz 55-60% olacaq. Azərbaycanın rayonlarında isə hava əsasən yağmursuz olacaq. Gecə və səhər bəzi yerlərdə duman şərq küləyi əsəcək. Havanın temperaturu gecə 12-17, gündüz 25-30, dağlarda gecə 5-10, gündüz 15-20 dərəcə isti təşkil edəcək.